Dünya Azərbaycanlılarının Həmrəylik Günü və Yeni İl ərəfəsində Şəki şəhərindəki 9 nömrəli uşaq bağçası əsaslı təmirdən sonra yenidən qapılarını körpə binaların üzünə açıb. Azərtaş xəbər verir ki, bu münasibətlə keçirilən mərasimdə son illər rayonda məktəbə qədər təhsil müəssisələrinin maddi texniki bazasının möhkəmləndirməsi istiqamətində görülən işlər barədə danışılıb. Bildirilib ki, bu əlamətdar bayramlar ərəfəsində Şəki şəhərində əsaslı təmir olunaraq istifadəyə verilən ikinci uşaq bağçasıdır. Qeyd olunub ki, bundan əlavə hazırda Şəki şəhərində Heydər Əliyev Fondunun prezidenti, UNESCO-nun və ISESCO-nun xoşməramlı səfiri, Milli Məclisin deputatı Mehriban xanım Əliyevanın cəmiyyətə təqdim etdiyi məktəbə qədər təhsil müəssisələrinin inkişafı proqramı çərçivəsində hər biri 100 yerlik daha 3 uşaq bağçasının ikincisi davam etdirilir. Bu uşaq bağçalarının 2015-ci ildə istifadəyə verilməsi nəzərdə tutulur. Bildirilib ki, 1979-cu ildən fəaliyyət göstərən bu uşaq bağçası indiyədək əsaslı təmir olunmayıb. Bağçada dövlət vəsaiti hesabına əsaslı təmir işlərinə ötən ilin dekabrında başlanılıb. Bildirilib ki, bağçada 6 qrupda 120 uşaq təlim tərbiyə alır. Bağça yeni inventar və abadanlıqla da təmin olub, həyətə abadlaşdırılıb. Xanım Nəğəyev və Mustafa Dadaşov, Hümbət Məmmədov, Azərtac, Şəki.